Tamaşaçıların hər zaman maraqla izlədiyi Şərihli Çörək filminin tarixini vərəkləyirik. Şamil Mahmudbəyovun ekran həyatı verdiyi Şərihli Çörək filmi 1969-cu ildə ekranlaşdırılıb. İkinci Dünya Müharibəsi illərindən sonraki dövrdə uşaqların çətin, fərəhsiz həyatından söhbət açılır. Səfalətin hökm sürdüyü, həm də bitmək bilməyən günlərdə uşaqların bir-birinə olan münasibətləri, baş qəhrəman Vaqifin ac olduğu halda çörəyini digərləri ilə bölüşməyi olduqca ibrətamizdir. Uşağımız var. Böl. Bu acılıq səfalət şəraitində belə mənliyini, insanlığını itirməyən uşaqların gələcəyə dair yaratdığı böyük ümidləri tərənnüm edir. Arxa cəbhədə gedən müharibənin kiçik qurbanları olan uşaqlar bu filmdə ön plana çəkilir. Müharibə uşaqları vaxtından tez böyüdür. 10 yaşlı uşaq dərs oxumağa əvəzinə çörək pulu qazanmağın yollarını axtarır. Şimdi harda çörək yiyeceksin? Qazanıb olaram, bir səhər dolanaram, ölmərəm. Ne istəyirsən? Mən üçün də sizdə iş olar, hə, Roza xala? Filmin ssenari müəllifi Alla Axundova, quruluşçu rejissor Şamil Mahmudbəyov, quruluşçu operator Teyyub Axundov, quruluşçu rəssam Fikrət Bağırov, bəstəkar Vasif Adıgözəlov. Rollarda Kamran Rəcəbli, Tuna Namazova, Firuz Əliyev, Xosrov Mamayev, Cəmilə Məmmədova, Sədayi Mustafayeva, Əminə Yusif qızı, Sofa Bəşirzadə, Fazil Salayev, Əbdül Mahmudov, Ağa Hüseyin Cavadov, Əli Ağa Ağayev, Əhməd Əhmədov və başqaları çəkilib. Həmin dövrdə müharibə illərinə həsr edilmiş filmlərin çəkilməsi şərt idi. Filmin ssenaristi Alla Axundova hadisələrin canlı şahidi olduğundan belə bir ssenarinin yazılması onun üçün heç də çətin olmur. Filmin bəstəkarı Vasif Adıgözəlovun yaratdığı ecazkar musiqi isə görünməyən səhnələri tamaşaçı gözü qarşısında canlandırmağa bəs edir. Sən niyə Özatova Davud əmi deyirsən? Nə bilim, əvvəllər ona ögey ata deyirdim, incidi, daha demirəm. Yaxşı adamdır. Anam deyir ki, çox yaxşı adamdır. Məncə də elədi. Evakuasiyada olanda bizə yaman kömək eləyirdi. Şərihli Çörək filmi müharibə və ondan sonraki dövrdən bəhs edən mükəmməl əsər idi. Hamı müharibəni bilirdi, amma çoxu bilmirdi ki, əsl müharibə arxa cəbhədə gedir. Əli iş, silah tutan bütün kişilərin hamısı cəbhədə, qalanlar isə qadınlar, uşaqlar və yaşlılar idi. Arxa cəbhə möhkəm olanda, cəbhədə olanlar biləndə ki, ailəsi etibarlı əllərdədir, onlar da sidqürəklə vətəni, ailələrini qoruyurlar. Hətta vətən üçün ölmə də gedirlər. Ümumiyyətlə, Cənubi Qafqaz xalqlarının əxlaqı, mənəviyyatı, onların arxa cəbhədə fəaliyyəti çox təqdirə layiq idi. Ələxsus da Azərbaycan və Bakının. Cəbhənin qan damarı olan neft Bakıda istehsal olunurdu. Ona görə də Azərbaycan almanların da daxilində, xaricində xüsusi diqqət mərkəzində idi. Məhz bu səbəbdən də kinostudiyada hər il planlaşdırmada bu mövzuyə aid bir film çəkilirdi. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. Baş qəhrəmanın, Vaqifin atası müharibədə həlak olmuş, anası isə ezamiyyətə göndərilmişdi. O tək başına həm də acı idi. Qonşular mümkün qədər ona göz qulaq olur, qarnını doyurmaq üçün bir qarın yemək verirdilər. Bununla bağlı səhnələr tamaşaçının qəlbini sızladır. Şostakoviçin yeni əsərləri onun yorulmadan yaradıcılıq axtarışları apardığını, daima yeni bədii söz və obrazlara can atdığını göstərir. Thank you.
variantda film diktor mətni ilə müşayiət olunur. Vagifin fikrindəkiləri danışan diktor isə Azərbaycanın görkəmli sənətkarı Həsən Əbluçdur. İkinci variantda isə diktor mətni yoxdur. O vaxt Şərihli Çörəyi Moskvada təhvil verəndə dünyanın bütün kinolarını görmüş nəhəng sənətkarlar oradaydı. Orada olan redaktorların, rejissorların hamısı filmi izləyib ağlayırdı. Məsələ burasındadır ki, insanlar ekstremal şəraitdə tez böyüyürlər, eləcə də müharibədə. Sovet dövrü filmlərindən dövlət mükafatı alan heç təsadüfi deyil ki, məhz Şərihli Çörək oldu. Filmin böyük hissəsi Böyük Qala küçəsində çəkilib. Film bütövlükdə İçəri şəhərdə kinostudiyanın pavilyonlarında Kubinkada çəkilmişdi. Filmdəki hadisələr Bakı məhəllələrinin birində cəryan edir. Bu həyat məhz bu filmdə kəşf olunub. Bu həyat Azərbaycan kino tarixində özünə məxsus yer tutan filmlərə ev sahibliyi edib. Daha sonra orada Bizim Cəbiş Müəllim, Gecə Qatarında Qətil və s. filmlər də lent alıb. O həyat elə bir film üçün salınıb. Çox maraqlı, sanki dekorasiya idi. Həmin həyat Saadət Sarayının yaxınlığında yerləşir. Film üçün lazım olan geniş girişi, böyük ərazisi vardı. Uşaqların yun çırpması, vedrənin yuxarıdan aşağı çırpılması məhz orada lent alınıb. Yuyub asmışdım, lap bu dəqiqə. Bütün zəhmətim hədər getdi. Görürsən sən Allah, görürsən. Hə, nə olur? Hə? Sizi nə elətə yerə siz canilər, hamını canısınız. O həyətdən hər tərəfə dəmir pilləkənlər var idi. Həyətin quruluşu elə idi ki, 4 mərtəbəli binada pilləkənlərdən qalxıb hərə öz evinə gedirdi. Filmdə gördüyünüz həyətdəki insanlar, kütləvi səhnədəkilərin hamısı həyətin adamları idi. Filmdəki epizodların birində uşağın başı dəmirə keçir. Ay, səni görürsən sən Allah. Başı ora niyə soxursan? Yer tapmadın oynamağa. Ay, səni. Sabunlamaq lazımdır. Bu səhnə ssenari əsasında çəkilmişdi. Yəni, təsadüfi deyildi. Tipik Bakılı olan Novruz obrazının yaradıcısı Əli Heydər Həsənzadə idi. Çəkilişlərdə həyətin sakinləri çəkiliş qrupuna qaynayıb qarışmışdılar. Onlar artıq kino cəmaatı olmuşdu. Səhərdən axşama qədər aktyorlarla birgə olurdular. Film komandası onların evində çay içib çörək kəsirdi. Həyətdə 40-50 ailə yaşayırdı. Hamısı da bir-birindən mehriban qonaqsevər idilər. Əbdül Mahmudovun kostyum almağı, aldanmağı Talkuçka deyilən yerdəki bazarda ekranlaşdırılıb. Alırsan? Fikirləşirəm. Çift fikirləşir. Aha, o boydana çör çirmundan gir, bu hələ fikirləşir. Bütün Şimali Cənubi Qafqazın əhalisi şənbə bazar günləri ora axışardı. Orada əntiqə mallar satılırdı. Filmdə adı keçən Quba meydanı isə Kubinkada lent alınmışdı. Vagifin İsmail baba ilə bazara gəlməsi, Genanın orada toyuq satması, həmçinin Vagifin su satan uşaqla davası orada olmuşdu. Bazarda kartof oğurlayan uşaq isə SSR xalq artisti Gülağa Məmmədovun qardaşıdır. Müharibə dövründə çörək həqiqətən də talonla verilib. İnsanlar çörək almaq üçün növbəyə dayananda növbə nömrəsi onların əlində qeyd olunub, eyni ilə filmdəki kimi. Çörək dükkanının təsvir olunduğu yer rejissor Şamil Mahmudbəyov tərəfindən təsadüfi seçilməmişdi. Həmin yerlə üzbəyüz həqiqətən də çörək dükkanı vardı. İnsanların növbəyə dayandığı yer Böyük Qala küçəsi idi. Çörəkçi ilə insanların diyaloq səhnəsi pavilyonda lent alınıb. Vagifə növbə çatmamış ekranlarda titrək bir əl görünür. O əl məhz rejissor Şamil Mahmudbəyovun əlidir. İstədiyi kadrı tutmaq üçün rejissor bu epizodda öz əlini çəkib. Vagifin kartiçkaları itirdiyi vaxt qaçaraq vargəl etdiyi yer isə Sabir bağıdır. Filmdəki məscid məhz İçəri şəhərin girəcəyindəki məscid idi. Hansı ki, Vagif İsmail babanın arxasınca ora gəlmişdi. Baba, o nə deyir? Sən burada nə inirsən? Bura
senin yerin deyil. Git həyətdə gözdə pısağa gəlirəm. Allahümə sənlə, Muhammedun. Filmdəki uşaqların hamısı orta məktəblərdən bircə-bircə seçilmişdilər. Filmlərdə uşaqların tapılması ilə kinoaktyor studiyası məşğul olurdu. Fotoqrafla ikinci rejissor məktəbləri gəzir, rola uyğun uşaqları seçir, onların fotolarını çəkib rejissor üçün gətirirdilər. Rejissor baxıb qiymət verdikdən sonra uşaqları çağırıb söhbət edir, rollarını başa salırdılar. İlk olaraq sınaq çəkilişləri həyata keçirilirdi. Vaqif rolunun ifaçısını Şamil Mahmudbəyov Torpaq, Dəniz, Od, Səma novellasından tanıyırdı. Ona bələd olduğu üçün düşünmədən bu filmə çəkdi. Uşaq rollarına görə Şərikli Çörəkdə Kamran Rəcəbli, Ögey Anada İsmailı oynayan Ceyhun Mirzəyev mükəmməl obraz yaratmışdılar. Yəni onları bəyənməmək mümkünsüz idi. Hər ikisi SSR Uşaq Məktəbinin ən gözəl, ən istedadlı nümayəndələri idilər. Filmdə rəqs edən qızı orta məktəblərin birində tapmışdılar. Hamıdan gizlində yemək yiyən Xosrov Mamayev aktyor, rejissor Əşrəf Mamayevin oğlu idi. O da musiqi sənəti ilə məşğul olurdu. Ümumilikdə film çəkmək özü çətin prosesdir. Bəzən uşaqlar pilləkənlərdən yıxılıb əzilirdi. Onların film gərəyi ağlaması üçün rejissor dəridən qabıqdan çıxırdı. Bu filmdəki kadrlar bəzən gizli kameralarla çəkilmişdi. Uşaqlar söhbət edirdi, oynayırdı, rejissor isə özünə lazım olan kadrı tuturdu. Şamil Mahmudbəyov təbiiliyi qorumaq üçün uşaqlara başa salırdı ki, burada yıxılacaqsan. Birdən də deyirdi, qardaşın öldü, atana güllə dəydi və s. Uşaq da başlayırdı ağlamağa. Filmdəki elektriçka səhnəsi Naturada çəkilib. Elektriçka Bakı Suraxanı elektriçkası idi. Vaqonu icarəyə götürüb, onu film üçün hazır vəziyyətə gətirib çəkiblər. Nəqliyyat Nazirliyindən sifarişlə götürüb, sonra isə geri qaytarıblar. İndiki hökumət evini o vaxtki Alman əsirlər tikiblər. Almanların pilləkənlərlə irəllədiyi səhnə funkliorun yanıdır. Dağüstü parka çıxan yoldur. Filmin canlı alınması üçün müxtəlif yerlərdə müharibəyə həsr edilmiş plakatlar asılmışdı. Əsl rejissorun işi, böyüklüyü, vəhdət yaratmaqdır. Filmdə təsvir edilən məsələ acılıq həqiqətən də arxa cəbhədə idi və acılıq 50-ci illərə qədər davam etdi. O dövrdə uşaqlar məktəbə jımıq aparırdı, çünki çörək yox idi. Müharibədən sonra ölkədə vəziyyət bərpa olundu. Filmdəki fokusçu ilə bağlı. Məsələ burasındadır ki, Rusiyada çətin bir vəziyyətdə belə simfonik konsert verirdilər. Bununla insanları qorxmamağa, sınmamağa çağırırdılar. Yəni, hər şey əladır. O kadrda bunu təsvir edirdi. Filmdəki qız uşağının ayağına gəlincik çəkməsi özünün ideyası olub. Həmin səhnədə əslində parçadan gəlincik düzəlməli idi. Birdən qız deyib ki, mən çox yaxşı şəkil çəkirəm, hətta dizimə də. Rejissor ondan çəkməyi xahiş edib. O da yaylığı ayağına bağlayıb, dizində göz qaş çəkib. Çox maraqlı səhnə alınıb. Krantın başına da yaylıq bağlaması öz ideyası idi. Şamamaroğluna nəfəs verən Sədayə Mustafayevanın yaratdığı obraz isə çox ibrətamizdir. Tək qalan Vaqifgilin evlərinin qırılanması üçün qırçı Məhəmmədə ağız açır, ondan xahiş edir. Vaqifin ona şagirdlik edəcəyi müqabilində evlərinin qırılanmasına razı salır. Qırçı Məhəmmədlə bağlı səhnə içəri şəhərdə kiçik qala küçəsində lentə alınmışdı. Vaqif Mustafazadənin yaşadığı məhəllə idi. Filmdə kiçik bir epizodu oynasa da Fazil Salayev çox maraqla qarşılanır. Ekran əsərində Qırçı Məhəmmədlə Vaqifin nahar fasiləsi zamanı səslənən musiqi isə Ecazkar Bülbülün səsidir. Xatıra dəftərim durur qarşımda, dolaşır bir ölməz sevda başımda. Gözəl Qarabağda cavan yaşımda bir gözəl seçdiyim yadıma düşdü. Çox gəzdik birlikdə qolum qolunda. Çox gəzdik birlikdə. Böyüyəndə kim olmaq istəyirsən? Qırçı sən kimi? Görürdüm onda. Yalan demə. Hər gün, hər ay, hər il onun yolunda. Heç kez qırçı olmaq istəmiş. Yadıma düşdü anam, anam, qurbanam.
1970-ci ildə Şərihli Çörək filminə görə rejissor Şamil Mahmudbəyov və senarist Allah Axundobaya dövlət mükafatı verilib. Nəğmə sustu dodaqlarda, dilə gəldi tüfənglər, mənim atam uzaqlarda, cəhbələrdə bir əskər, cəhbələrdə bir əskər. Anamızın laylaları nənnilərdə pozuldu, arzuladıq ilk baharı, İstəyimiz yaz oldu, İstəyimiz yaz oldu. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq, deçəni yerlər apardı, ya soyuq əllər apardı. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq, deçəni yerlər apardı, ya soyuq əllər apardı.